Xoş gördük əziz abituriyentlər. İsbat məsələlərimiz davam edir. Gəlin növbəti bir sualımıza baxaq. Deməli, bizə deyir ki, 3 üstü A bərabərdir 5 üstü B bərabərdir 7 üstü C, o da bərabər 105 olarsa, o zaman ispat edin ki, 1 böl A plus 1 böl B plus 1 böl C bərabərdir 1-ə. Gəlin məsələyə baxaq. Birinci biz burada buna baxanda 105-i 3 vur, 5 vur, 7 olduğunu görə bilirik. O zaman mən bunların hər birini ayrı-ayrı yazsam, yəni yazsam ki, 3 üstü A bərabərdir 105-ə, 5 üstü B bərabərdir 105 və 7 üstü C bərabərdir 105 yazsaq. Sonra mənim əsas hədəfim 1 böl A plus 1 böl plus 1 C almaqdır. Mən bunların hər ikisinin qüvvətini 1 böl A-ya gətirsəm, yəni 1 böl A qüvvətinə gətirsəm. Həmçinin 5 üstü B-də də 1 böl B qüvvətinə gətirsəm, 1 böl B və burada da təbii ki 1 böl C qüvvətinə gətirirəm. Görün nə alınır, yoldaşlar. Qüvvətin qüvvəti formasına yazılanda demişdik bu qüvvətlər bir-birinə vurulur. Onda burada nə alırıq biz? A-lar ixtisar gedir, qalır 3 bərabərdir. 105-in üzəri nə? 1 bölünsün A-ya. Həmçinin buradan B-lər ixtisar gedir, alırıq. 5 bərabərdir. 105-in üzəri 1 bölünsün B-yə və sonda bunlar C-lər ixtisar gedir, qalır. 7 bərabərdir. 105-in üstünə 1 bölünsün C-yə. Əla. Biz bunları tərəf-tərəfə vursaq, görün nə alırıq yoldaşlar. 3 vurulsun 5, vurulsun 7 bərabərdir. Bir də sağ tərəfləri bir-birinə vururuq. Yəni 105-in üstü 1 böl A vurulsun. 105-in üzəri 1 böl B. O da vurulsun 105-in üstündə 1 böl C-yə. Bunların üçünün bir-birinə hasili başda dediyimiz kimi 105-i verir. 105 bərabərdir. Əsaslar eynidirsə, o zaman vurma zamanı mən qüvvətləri toplaya bilərəm. Yəni yazacağım 105 üzəri 1 böl A üstə gəlsin 1 böl B, üstə gəlsin 1 böl C. Qaydaya əsasən, iki bərabərlik zamanı onların əsasları bərabərdirsə, qüvvətləri də bərabər olmalıdır. Bunun qüvvəti 1 böl A plus 1 böl B plus 1 C-dir. Bunun qüvvəti də 1-dir. Deməli, biz ispat elədik ki, 1 bərabərdir. 1 böl A, üzərinə gəlsin 1 böl B, üzərinə gəlsin 1 böl C. Məsələmiz, yoldaşlar, ispat olundu.